Otelləri necə axtarıb və otaqları bron etmək olar? Bu videoda biz otel axtarışı alətləri ilə necə işləmək və rahatlaşdırmaq üçün tez və rahat nəticələr təqdim edəcəyik. Unique Travel-də otel bron etməyin nə qədər asan olduğunu görəcəksiniz. Unique Travel-də oteli necə tapmaq və bron etmək olar? Əsas səhifədəki otellər bölməsinə daxil olun. Axtarış sətrinə otelin adını və ya yerləşmə yerini daxil edin. Bu, şəhər, region, hava limanı və ya hər hansı başqa məkan ola bilər. Həmçinin xəritədə Tab funksiyasından istifadə etməklə seçdiyiniz nöqtədən 500 metr, 10 km radiusda yerləşən otelləri axtara bilərsiniz. Daxil olma və çıxış tarixlərini seçin. Sistem bir gecədən 30 gecəyədək qalmaq üçün bron etməyə imkan verir. Qonaq və otaq sayını göstərin. Əgər 4 və ya daha çox nəfər üçün yerləşmə lazımdırsa, sistem sizə çox otaqlı variantlar təklif edəcək. Eyni anda 6 otağa qədər bron etmək mümkündür. Həmçinin otelin kateqoriyasını göstərə bilərsiniz. Əsas axtarış səhifəsindəki otellərdə endirimlər bölməsinə də baxın. Burada Unique Travel standart qiymətlərdən 90% dək endirimlə otellər təklif edir. Bütün lazımi parametrləri daxil etdikdən sonra axtar düyməsini klikləyin və mövcud otellərin siyahısına keçin. Axtarış nəticələrinə siyahı kimi baxıb və xəritədə otel yerlərini yoxlaya bilərsiniz. Və ya siyahının və xəritənin eyni səhifədə göstərildiyi plana keçin. Solda siz axtarışınızı dəqiqləşdirmək üçün məsələn, yalnız böyüklər üçün otellər, ev heyvanları üçün uyğun otellər, sahilə giriş, hovuzlar və sairləri seçmək üçün filtrlər tapa bilərsiniz. Əlçatan olmayan filtrə ehtiyacınız varsa, dəstək komandamızla əlaqə saxlayın. Otel siyahısını Facebookda dərc edə və ya ona birbaşa keçid paylaşa bilərsiniz. Bundan əlavə, siz bu siyahıdan sevimli otellər seçimi yarada bilərsiniz. Sadəcə çamadan işarəsinə klikləyin və mövcud kolleksiyaya otel əlavə edin və ya yenisini yaradın. Daha sonra bu seçimi müştəriyə göndərə bilərsiniz. Pulsuz ləğv tarifi sizə vaxt limitinə qədər ilkin ödəniş etmədən otel bron etməyə imkan verir. Bu tariflə qismən və ya tam ödənilmiş rezervasiyanı ləğv etmək qərarına gəlsəniz, heç bir cərimə ödəmədən tam geri qaytarılacaqsınız. Geri qaytarılmayan tariflə rezervasiyanı ödəmək üçün 2 saatınız var. Bu müddət ərzində otaq sizin üçün təyin olunmuş qiymətə ayrılır və ödəniş alınmazsa, rezervasiya avtomatik olaraq ləğv ediləcək. Bütün mövcud otaq qiymətlərinə baxmaq üçün bütün otaqlar və qiymətlər üzərinə klikləyin və ya daha ətraflı məlumat almaq üçün otelin səhifəsinə keçin. Həmçinin linki göndərib, mətni seçilmiş kimi köçürüb, sosial mediada təklif edib və ya şəkil formatında köçürə bilərsiniz. Bu səhifədə siz qalma müddətini və qonaqların sayını tənzimləyə bilərsiniz. Qiymət təqvimində siz otaqların mövcudluğunu yoxlaya, otelin satışda olub-olmadığını yoxlaya və qiymət dəyişikliklərini izləyə bilərsiniz. Unique Travel yalnız tarifləri deyil, həm də etibarlılıq, həssaslıq, gözlənilməz vəziyyətlərin səmərəli idarə edilməsi və həll üsulları kimi parametrlərə görə təsnif edilən öz təchizatçı reytinqimizi göstərir. Bu, yalnız qiymətə görə deyil, həm də tərəfdaşın etibarlılığına görə ən yaxşı tarifi seçməyə kömək edə bilər. Rahatlıq və aydınlıq üçün sistemdəki qiymətlər eyni vaxtda həm xalis, həm də ümumi formatda göstərilir. Bu seçim şəxsi hesabınızda komissiya və işarələr bölməsində tənzimlənə bilər. Qiymətləri digər platformalarla müqayisə etməyə vaxtınıza qənaət etmək üçün biz bu seçimi birbaşa web saytımıza əlavə etdik. Yalnız Booking.com və TripAdvisor'dan deyil, həm də həmkarlardan, Unique Travel ilə işləyən agentlərdən otel rəylərini oxuyun. Bu üç mənbə əsasında obyektiv otel reytinqi formalaşdırılır. Əlavə ödənişlər, vergilər, giriş-çıxış vaxtları və otellə əlaqə məlumatlarını göstərən yerləşdirmə şərtləri bölməsini nəzərdən keçirməyi unutmayın. Qiymət seçimini seçin və rezerv et düyməsini basın. Rezervasiya səhifəsində sağ sütunda xərclərin bölgüsü, ödəniş və ləğv şərtlərini tapa bilərsiniz. Bu bölmədə siz otelə gəliş və ya çıxış transferi əlavə edə bilərsiniz. Turistlər haqqında məlumat sahəsində yalnız bir qonağın məlumatlarını daxil etmək kifayətdir. O, qeydiyyat zamanı iştirak edəcək şəxs olmalıdır. Onun adı, soyadı və vətəndaşlığı kifayətdir. Pasport məlumatlarını daxil etməyə ehtiyac yoxdur. Ödəniş üsulunu seçin, agent vasitəsilə və ya müştəri tərəfindən. Əgər kupon kodunuz varsa və o bron şərtlərinə uyğundursa, əlavə edə bilərsiniz. Zərurət olduqda agentlik komissiyanızı artıra və ya azalda tənzimləyə bilərsiniz. Sizin və ya müştərinizin əlavə bronlama tələbləri olarsa, məsələn, birinci mərtəbədə otaq, eyvan və ya ayrı çarpayılar, təklif olunan seçimlərdən istifadə edin və ya onları ingilis dilində təsvir edin. Biz oteldən bu tələbləri mümkün olduqda nəzərə almağı xahiş edəcəyik. Həmçinin chat vasitəsilə suallarınızı verərək probleminiz üçün operativ dəstək ala bilərsiniz. Yaşayışla haqqında vacib məlumat bölməsini nəzərdən keçirmək mütləqdir. Bütün məlumatları daxil etdikdən sonra növbəti əməl, məlumatların yoxlanılması düyməsini klikləyin. Məlumatların yoxlanılması səhifəsində daxil edilmiş məlumatları nəzərdən keçirin. Redaktə etmək lazımdırsa, əvvəlki səhifəyə qayıtmaq üçün məlumatı dəyişdir düyməsini basın. Rezervasiya siyasətini diqqətlə oxuyun və oxuduğunuzu və onunla razılaşdığınızı təsdiqləmək üçün qutunu işarələyin. İndi rezerv et düyməsini basın. Rezervasiya təsdiqi rezervasiya zamanı göstərilən e-poçt ünvanına göndəriləcək. Sifarişə nömrə veriləcək, siz onu menyu, müştərilərlə iş, rezervasiya bölməsində tapmaq üçün istifadə edə bilərsiniz. Bu mavi işarə rezervasiyanın Unit Travel-in dəstək komandası tərəfindən təsdiqləndiyini göstərir. Bəli, biz qeydiyyatdan əvvəl hər rezervasiyanı həqiqətən yoxlayırıq, otelə zəng edirik, rezervasiyaya əlavə edilmiş və ya e-poçt vasitəsilə göndərilən bütün sorğularla yenidən əlaqə saxlayırıq, otağın növünü və yemək planını təsdiqləyir. Yoxlama tarixi və vaxtı ilə qeyd əlavə edirik. Rezervasiya geri qaytarılmayan tarifdirsə, 2 saat ərzində və ya pulsuz ləğv etmə tarifidirsə, göstərilən tarixə qədər ödənilməlidir. Ödənilməmiş rezervasiyalar avtomatik olaraq cərimə olunmadan ləğv ediləcək. Sifarişin tam ödənilməsindən sonra siz oteldə yerləşmə çekini burada tapıb çap edə bilərsiniz. Video başa çatdı, amma 24/7 dəstəyimiz heç vaxt dayanmaz. Əgər suallarınız varsa, bizimlə birbaşa əlaqə saxlamaqdan çəkinməyin.